Son yüzyılda əkser qida məhsullarının hazırlanması və daşınması qablaşdırılmış halda həyata keçirilir. Dünyanın hər yerində olduğu kimi, Azərbaycanda da plastik qablardan istifadə geniş yayılıb. Satılan bir çox qida məhsulları polimerdən hazırlanan torbalarda qablaşdırılır. Plastik qablardan istifadənin sağlamlığa zərəri hər kəsə məlumdur. Artıq əksər ölkələrdə bu materiallardan qida sənayesində istifadə qanunla qadağan edilib. Araşdırmalar göstərir ki, plastik qabların tərkibindəki maddələr ürək-damar sistemində problemlər yaradır. Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Şiralı Zərbalıyev deyir ki, alıcılar məhsulun qablaşdırılmasında bəzi məqamlara diqqət etməlidir. Əgər bir istehsalçı qarşısında eyni məhsulu fərqli qablaşdırmalarda seçim etmə imkanı varsa, bu zaman daha təbii tərkibli və inert qablaşdırma materiallarına üstünlük verməlidir. Belə ki, plastiklər tərkibcə kimyəvi qablaşdırma materialları olduğu üçün onların qidalara zərərli təsirləri daha çoxdur, nəinki şüşə və kağız qablaşdırmada olan qidalardan. İstehlakçıların qablaşdırmanın üzərindəki etiket məlumatlarını oxuması da vacibdir. Çünki burada qida məhsullarının tərkibi ilə yanaşı qabın hazırlandığı material barədə də məlumat qeyd olunur. Bəs məhsul uzun müddət piştaxtada qaldıqdan sonra qidanın keyfiyyəti azala bilərmi? Qida məhsulları qablaşdırılarkən, xüsusən də plastik materiallarda qablaşdırılarkən, onların saxlanma müddəti, saxlanma şəraiti mütləq nəzərə alınaraq ona uyğun plastik material seçilir. Bəzi plastik materialların xam malı baha olsa da, onların inertliyi yüksək səviyyədədir və hətta bir neçə ay qida məhsulu otaq temperaturunda həmin qablaşdırma materialında saxladıqda, onlardan qidaya keçə biləcək kimyəvi maddələrin səviyyəsi insan orqanizmi üçün o qədər də nəzərə çarpacaq dərəcədə zərərli olmur. Bu baxımdan bəzi qidaları hətta aylarla plastik qablaşdırma materialında saxlamaq olar ki, onların insan orqanizmi üçün, insan sağlamlığı üçün zərərli təsir olmasın. Xatırladaq ki, Azərbaycanda qalınlığı 15 mikrona dək olan polietilen torbaların və bir dəfəli istifadə üçün nəzərdə tutulan plastik çəngəl, qaşıq, bıçaq, qarışdırıcı çubuq, boşqa və stəkanların istehsalı, idxalı və satışı qadağan edilib. Əkbər Allahverdi, Tural Süleymanov, ATV Səhər.